Çox təəssüf ki, bu il faktiki olaraq İlham Əliyev Azərbaycan xalqını bizim İstiqlal bayramımız münasibəti ilə təbrik etmədi. Bir açıqca çap elədi, amma çıxış eləmək lazım idi, xalqı təbrik eləmək lazım idi. Baxmayaraq ki, o abidə Cumhuriyyət qurucularına heç layiq deyil, amma heç olmasa əvvəlki illərdə o abidəni ziyarət eləyərdi, onu eləyə bilərdi. Ağdama səfəri başqa gün də eləmək olardı. Yaxud da Ağdam səfəri həmin günün 24 saatini də tutmurdu ki, səfərdən əvvəl və yaxud səfərdən sonra da bunu eləmək olardı. Təbriki bir gün öncə də eləmək olardı. Yəni demək istəyirəm ki, o hökumətin havadarları ki, izah eləməyə çalışırlar ki, İlham Əliyevin Ağdam səfəri olub, ona görə də o ziyarət olmayıb, bu əsassızdır. Tam əsassızdır. Əslində biz bilirik ki, əslində İlham Əliyevin heç zaman ürəyindən keçməyib ki, Cumhuriyyət bayramı yüksək səviyyədə qeyd olunsun. Əslində məcburiyyətdən bizim təqvimimizdə o gün bayram kimi qalıb. Bütün dünya bizi təbrik edir, görün. ABŞ-dan Rusiyaya, hətta Tacikistana qədər hamı Azərbaycanın dövlət başçısını təbrik edir. Həm Azərbaycanın dövlət başçısı özü heç o günü bayram da saymır, xalqı da təbrik eləmir. Fürsət düşən kimi Rəsulzadənin arxasınca danışır. Cumhuriyyət qurucularına heç bir hörməti yoxdur. Nə ilə bağlıdır? İnsanlar haqlı olaraq bu sualı verirlər. Nə ilə bağlıdır? Nə edib Rəsulzadə və bu dövlətin qurucuları, Əbülfəzil Çibəy və sonradan müstəqilliyi bərpa eləyən xalq hərəkatı fəalları? Nə ediblər bunlar indiki hakimiyyətə ki, bu hakimiyyət bütün o demokratik qüvvələrə bu qədər nifrətlə yanaşır? Heç nə eləməyiblər. Sadəcə dünya görüş fərqi var ortada. Bilirsiniz, İlham Əliyev bir sıra məsələlərə ideoloji, dünya görüş baxımından yanaşır. O, demokratik düşüncəni, demokratik idarə etməni prinsipcə qəbul eləmir. Rəsulzadə ona, Heydər Əliyevə, indiki hakimiyyətə heç nə eləməsə də, amma deyib ki, insanlara hürriyyət, millətlərə istiqlal. İnsanlar hürr olmalıdır deyib. Deyib ki, dünyada bir nəfər də insan azad deyilsə, bircə millət də istiqlalına qovuşmayıbsa, deməli azadlıq tam deyil. Baxın, bu cür azadlıq aşiq olub Rəsulzadə. Rəsulzadə deyirdi ki, bizim quracağımız Azərbaycanda hamı qanun qarşısında bərabər olmalıdır. Dövlət xalqa xidmət eləməlidir. Heç kim dövlət hakimiyyətindən varlanmaq üçün istifadə edilməməlidir. Rəsulzadənin düşüncələri bütövlükdə ailə hakimiyyətinə qarşı idi. Mütləqiyyətə qarşı idi, monarxiyaya qarşı idi. Ona görə cümhuriyyəti irəli sürürdü. Ona görə o seçki hakimiyyəti irəli sürürdü. Hər kəsə seçki hüququ verilsin deyirdi. Heç nə demədən, sadəcə bu ideologiyanı ortaya qoymaqla, monarxiyaya qarşı olduğunu ortaya qoymaqla, indiki hökumətlə Rəsulzadə və əqidədaşları, qurucu babalarımız ideoloji rəqiblərdir. Onlar istəmirlər ki, Rəsulzadə bu ölkədə sevilsin, Elçibəy seçilsin, sevilsin. Çünki Əbülfəz Elçibəy deyirdi ki, mənim bəlkə də hansısa yəqin ki, idarə etmə səhvlərim var, amma ən önəmlisi mənim əllərim təmizdir və buna görə Azərbaycan xalqı mənim digər səhvlərimi də bağışlayacaq. Yəni Əbülfəz Elçibəy bir prezident üçün ən önəmli məqamın təmizlik olduğunu vurğuluyurdu. Rəsulzadə azadlığın önəmini vurğuluyurdu, təmizliyin önəmini vurğuluyurdu. Hakimiyyətin seçki olmasının önəmini vurğuluyurdu. Ona görə də bu ölkədə, bu millət tərəfindən nə qədər çox Rəsulzadə, onun silahdaşları, Əbülfəz Elçibəy və onun silahdaşları çox sevilsə, bu hökumətə təhlükə olar. Ona görə də hökumət Rəsulzadəni və silahdaşlarını sevmir və öz hisslərini gizlədə bilmir. Nəinki onların gətirdiyi bayramı bayram kimi qəbulləmir, imkanlar olsa bir dəfəli ondan imtina da eləyərlər, onsuz da bacarmayacaqlar, onsuz da keçmiş olduğu kimi gələcək də Rəsulzadənin ideyalarındır. Bizim xalq cümhuriyyəti təkcə bizim keçmişimiz deyil, həm də quracağımız gələcəkdir. Sağ olun, sağlıqla qalın.